ABŞ'ın Illinois eyaletinde dəhşətli hadisə baş verib. Bir qaz ölkə aza istinadən bildirir ki, Marley Grace adlı körpə valideynləri ilə birlikdə qonşuların evinə gedib. Valideynləri ilə qonaqlıqda olan körpə yuxarı mərtəbədə tək oyun oynadığı zaman qonşunun pitbull cinsindən olan iti tərəfindən parçalanıb. Məlum olub ki, bağlı olan it ev sahibindən xəbərsiz yuxarı mərtəbəyə çıxaraq körpəyə hücum edib. Xəstəxanaya aparılan körpənin həyatını xilas etmək mümkün olmayıb.